Xüsusi sponsor Medera Hospitalı. Sponsorlar nevropatolog Jalya Qarayeva, uzman doktor oftalmolog Cahit Şahbazov, Ayten Sonsuzluq Mərkəzi, Zob xəstəlikləri üzrə mütəxəssis Xəqani Həsənov, uzman uroloq Bəxtiyar Hüseynov, Beynəlxalq Təhsil Mərkəzi, Şahtağ Qubat Ruskovetsk və nömrə 1 psixologiya mərkəzinin sponsorluğu ilə Səni Axtarıram başlayır. İki qaynana arasında qalan Günay və Oktay. Qurban olum, bu işə mən qol qoymuram. Uşağımın başına bir iş gəlsin, mən onlardan yapışır. Ana, sənə qurban olum. Bu ailəni dağıtma. Oktay Günayı seçdi. İmkan vermirsə, ailəmlə götürüb çıxıram buradan. Ya imtina da eləyirsənsə, elə məndən. Ailələri dağıdan elə mən bugün gördüm ki, sizin kimi qaynanalardır. Efirdən sonra nələr yaşandı? Birazdan səni axtarıram da. Məşhur stilist Anar Ağakiyev səni axtarırama müraciət etdi. Nəhayət, mən də sizin verilişə müraciət elədim. Onun külli miqdarda pulunu mənimsədilər. Ərinə getdiyimizdə başqa bir məqamlar ortaya çıxa bilər. Mən əslində onlarla bağlı araşdırma aparmışam, amma Anar istəmir. Zirəddin Rızayevin adından istifadə edən şəxslər kimlərdi? Magik xidmətlər adı altında cinayət törədirlər. Yardım etməyinizi xahiş edirəm. Səni axtarıram, şok faktları aşkarladı. Bunu mən birinci gün sizin diqqətinizə çatdıracam. Birazdan səni axtarıram da. Salam, xoş gördüyəz tamaşaçılar. Hər kəsi salamlayıram. Ah, Rəna xanım, xoş gəlmişsiniz. İnşallah bu yığışlar oradan. İnşallah ən qısa zamanda hər kəsi salamlayıram. Gözəl bir həftə diləyirəm hamınıza. Məhərrəm elə eləyibdir ki, mən, yəni, bəli, bütün gün, həftənin 5 günü kondisioner yanıb, bəli, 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 sən. Kondisioner yanıb, ona görə çox hündürdən danışa bilmirəm. Səsim, Allah hər kəsə şəfa versin, Allah hər kəsin yolunu açsın. Sizə gözəl bir həftə diləyirəm. Sağlıqlı, huzurlu, ruzi, bərəkətli, ən önəmlisi gözəl insanlarla qarşılaşasınız. Axtarışlarımız öz yerində. Abidova Aygün Tahir qızı 9 iyulda Şəkidə itkin düşüb. Dostlar, axtarılır. Şəkidən məni izləyənlər, lütfən Aygünlə bağlı xəbəri olanlar bizimlə əlaqə saxlasınlar. Qaynar xətlərimizi görürsünüz. Mike bizim əməkdaşımız da bu axtarışdaydı. Oğuzda, Xalxalda hələ də axtarılır. 4 iyulda Oğuzun Xalxal kəndində itkin düşübdür. Ailə böyük məbləğdə mükafat verəcəkdir. Mayıqı görən, bilən, anonimlik də qorunur. 050 501 0147 nömrəli telefonumuza zəng edə bilər. Hələ də Məmmədov Rasim Məmməd Tağıoğlu tapılmayıbdır. Keçən ay 2 iyunda, yəni Yasamal rayon ərazisində itkin düşübdür. Orxan axtarılır hələ də. Cavab gözləyirik. Hətta Şahin, Lailə xanımla danışın sabah görək, bu məktublar yazmışdı. Cavab nə oldu? Biz adətən öyrəşmişik məktubları tez. Nadirov Orxan Əhmədağaoğlu, Əlizadə Səbuhi Abbasoğlu Ukraynada, Luqanskıda itkin düşüb. İkili ekranlarda axtarışda olan şəxslərin şəkillərini izləyirsiniz. Azərbaycan daxili və Azərbaycandan kənar illərdə axtarılan şəxslərdir.
Tanıyanlar, bilenler, anonimlik korunur. 050-501-0147 ve diğer kaynar hatlarımız. Sosyal şebekelerde hesablarımız. Hoşgedem Hidayet Kızı YouTube, Sən Axtarıram TV YouTube sayfamızdan. Axtarışda olan şəxslərle bağlı məlumatları siz oxuyursunuz. Bizə yazın o cümlədən. Zülmətdən işığa deməli, verilişimiz də artıq dünəndən yayımdadır. 21.00'da yayımlanır bilirsiniz hər bazar günü. Və dünəndə 21.00'da Xoşqədəm Hidayət Qızı Official YouTube səhifəmizdə yayımı başladı. Ona görə baxın, orada da sizin yorumlarınızı gözləyirəm və hər kəsdən də rica edirəm ki, bu bir sosial layihədir. Zülmətdən işığa verilişini çox yayın, çox. Bütün sosial şəbəkələrdə, bütün hesablarınızda yayın ki, gəncliyimizi xilas edək. Yayın ki, narkomaniyadan əziyyət çəkən, amma ayağa qalxa bilməyən balalara, ayağa qalxa bilməyən, belə deyək, toparlana bilməyən gənclərimizə yardım edək. Bu bir bəladır. Bütün dünyanın bəlasına çevrilmiş narkotikaya, içkiyə, oyun asıllığına yox demək üçün zülmətdən işığa verilişinə dəstək verin. Xoşqədəm Hidayət Qızı Official YouTube səhifəmizi həm izləyin, eyni zamanda bu verilişlə də bağlı fikirlərinizi yazın. Yeni bir itkinimiz də var. Aha. Günel, kim axtarırsan? Mən həyat yoldaşım axtarım, Quzadə Tomalı. Kim? Yəni, biraz açıq danış qızım, sən eşidin fikrini. Mən yoldaşımı axtarıram, Quluzadə Toğrulu. Quluzadə Toğrulu axtarırsan, Quluzadə Toğrulu Eldəniz oğlu. 12 iyul 2024-cü ildə Lənkəranın Vələdi kəndində itkin düşüb. Necə itkin düşübdü? İşə gedib, işdən izanız alıb, çıxıb sonra geri qayıtmayıb. Neçə ildir Toğrulu'na ailəlisən? 2 il olacaq. 2 il, uşağınız varmı? Bəli, bir dənə qucağımda var, iki dənə də əkiz hamiləyəm. Aranızda söz, söhbət, bəlkə nəsə... Xeyr, heç bir elimiz yoxdur, elə bir şeyimiz. Toğrulun ailəsi ilə münasibətləriniz necədir? Yaxşıdır, normaldır, aramız yaxşıdır. Yaxşı, kiməsə borcu filan? Bəli, biraz borcları. Bilmirdim borcdan. Borcdan bilmirdim, indi deyirlər ki, o qədər borcu var ki, hımsan çıxıb gedir, nəydən gedir bilmirəm zəni. Nə qədər borcu var? Kimə borcu var? Nə ilə bağlıdır bu borclar? Bilmirəm də nə ilə bağlıdır. Məndən su qabaq götürüb, bilmirəm nə ilə bağlıdır. Bankilara deyirlər var. Quluzadə Toğrul Eldəniz oğlu axtarılır, əziz tamaşaçılar. 12 iyulda Lənkəranın Vələdi kəndində itkin düşüb. Tanıyan bilən varsa, qaynar xətlərimizi görürsünüz. Bizimlə əlaqə saxlasınlar və başladıq. Həmkarım Zülfiyə Əbülfəz bizimlə birlikdədir. Beynəlxalq Təhsil Mərkəzinin rəhbəri Ramar Şəmşətli bizimlə birlikdədir. Elmir Əkbər psixoloqumuz bizimlə birlikdədir. Rəvan Əliyev, Sosioloq Elmlər Akademiyasının doktorantı bizimlə birlikdədir. Mən Nəcibullanı bura çağırmaq istəyirəm. Nəcibulla Tacikdir. 6 il öncə həyat yoldaşı Primova Samirə Fazil qızını Azərbaycana göndərir. Şəkildə gördüyünüz Primova Samirə Fazil qızıdır. Göndərir Azərbaycana iki uşağına və elə o gündən də Samirə qeydə çəkilir. Üstündən 6 il keçir. 6 ildən sonra Nəcibullah gəlir Samirəni axtarmağa. Nəcibullah, buyur bura. Hoş gəlmişsən. Tacik dilində necə salam verirsən? Assalamu aleykum, rahmatullahi və barakatuhu. Ərpli oldu ha, ay Nəcibullah. Nəcibullah, xoş gəlmişsən.
Salam alır. Tercüme var da. He. Спасибо. Aha, çok sağ ol. Ay Necibullah. Ay Necibullah. Bəs bilmirdin iki arvadın sonu tək arvadlıqdır. Neysə. Necibullah, nə tər oldu bu qız qaçdı? Neyin edin qaçdı? Oktay birini saxlaya bilmir. Sən ikisini nə tər saxlayırdın? Нас это момент, когда мы нас депортировали, ну так получилось, чтобы так. Aha, deməli sizi Rusiyadan? Да, да. Rusiyadan deport etdilər və siz getdiniz Tacikistana. Да. Tacikistana getdin, qızı da mı apardın özünlə? Qızı da özündən apardın da, ora. Nə qədər yaşadın? Когда я ехал, потом она приехала через где-то 7 месяцев где-то. Hə, 7 ay sonra qayıtdı, gəldi Azərbaycana. Azərbaycana niyə gəldi? Tərcümə olunmur. Azərbaycana niyə gəldi? После этого, когда мы ехали туда, я у него вызывал, тоже приехала, она жили мы вместе до 2017 года, конца августа. После этого она сказала, чтобы я езжаю, мама заболела, мама у нее звонили. Мэри, geldi bura ki anam xəstədir. Да, у нее мама звонили, чтобы я плохо чувствую, приезжаю. Anası, dəqiq anası özünü pis hiss edirdi, yoxsa bir qurğuydu, bir yalanıydı. Bəlkə sənin yanından qaçmaq üçün. No, так, да. Yalandan. Ne, toşa, no, ana tak istedim, şöyle bir plaka çözüyor. Sen de inandın ve yola sal. Ay şu, şu ana istedim, şöyle bir ta, mayı deti prijet, o zaman onu dua şu deti bal. Bir şey. Bu iki gavar, uşak gavar, sen neydi de? Gavar, Azerbaycan yiyeceği, o zaman onu vizu. Ne? Da da da. Ha, ikisi de sen neydi? Mayı. Yaxşı. Kaynananın adı neydi? İş orası. Qaynananın adı nədir? Qızın anasının adını bilirsiniz? Ha, bax. Sestra, u него, короче, мамо. А, тётя Хава. Хава. Тётя Хава. Хавер. Aha, ananın deməli adı Хавер. Yaxşı, bəs baldızların, bu kızın bir qohum əqrabaları var. Kimleri tanıyırsan? Gonca, sestra Gonca, patom tiyota işo Camila. Lamana verin, aha. Necə? Camila. Camila. Camila i Gonca. Camila və Gonca. Bunlar baldızlarının adıdır. Da. Doçe, это Camila, знаю, Руя. Который певец тоже. Алласыды кызын, я бибиси. Ама Гönча бачысыды кызын. Aha. Yani indi bizi, hansı rayondan idi? Heç olmasa onu bilirsen hansı rayonda? Ana, сказал, что мы Белоканский район. Beylakan. Da. Beylakan da ancak mənə baxır. Buradan xahiş eləyirəm Beylakandan bizi izleyenler, bu şəkildəki Samirəni tanıyanlar, anası Xavər, bacıları, bacısı Gönçə, bacısı Gönçə, atası Fazil, atası, hə, Fazil, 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 bu dünya gözəlimiş ha bu. Xoş gördüm, xanım, Tacikistandan gəlib də qız. Hələ də, hə. Rusiyadan Tacikistandan. Sonra yapışdırılıb. Nəsə, yaxşı, ay, Necibullah. Da, sus. Bilir ki, o artık benim duruşumdan bildi ki sual necə gələcək ona. Necibullah, bə sənə qurban olun. Bu Oktay birini saxlaya bilmir. Sən birini elə orada almışdın, həyat yoldaşın idi. Bəs onun üstünə niyə bunu da aldın? Вот, который первый меня жена, но сама не хотела после этого. Погромче, двое... погромче, пожалуйста. Ну как? Ну, это... Нормально. Все нормально. А, хорошо, хорошо. Когда вот первый моя жена, вот, трое сыновей у меня было. Ага. Когда 2000... Üç uşaq sənində, o üç oğlan. Две, да. Ага.
Первый 2008 родился от войны. Onlar mənə lazım deyil. Bundan 3 uşağım var idi, ondan yaşayırdın. Niye bu Samirəni de onun üstü alıp getirdin? Потом двойняшка рожал, она после этого сказала, чтобы жениться. Она мне не требовала, 3 года ему ждал. Necə? Kız dedi evlən. Ay yalan deyil. Ay jina da, ana sama. Demek ikizleri dünyaya gelen kimi buna deyip bu ne bekler. Я не верю вам, извините меня. Какая женщина такая? Кімде, рансы кадын дейер он? Не так и было, чтобы она сказала, я потом, когда мы познакомились, я ему сказал, чтобы мы нашли одно. Я женюсь, это согласен, потом, чтобы не было это скандала или что-то. Не, хеле дейп. Не, эвлен, потом... Инде артык бахын, а ikizler doğulandan sonra... Потом она согласится, чтобы жениться. Нет, да не дейшет. Яхши, мэм чин чок мараклыды ки. Как здесь тебе говорю на это студию, чтобы она нервы взрыв и какой-то, не знаю, так получилось. Ханса бир психологи, бир проблем яшиб, да, мэм бере башу. Стресс, да, ха, нервный взрыв, я на ки язгын, асаблярин көрлый. Да, первый жена. Ай, нечи, булла, бир же дэгэ, Диан. Диан, хэм, мэнде дэ экизлэрдим, мэнім мэсэбім задым, позулмады. Necibullah, mən də əkiz oğullarım var. Allah sənin də balalarını saxlasın. Amma o əkizlərdən sonra mən əksinə nabarot, əksinə əsəblərim sakitləşdi. Bu nə məsələymiş? Bəlkə bu artıq Samirə ilə danışıb eləyirmişsən, qızın əsəbi ondan gedib. Nə, o qədər ana saxlasa bu qədər onu da vızval tuda, ana spokoyna bu, niçə o, qısa normalna bu. Demeli, когда я Самира оправлял, после этого Самира сама потерялся, он я не знаю почему так. Demeli, Samira ilə onları şeydə, Tacikistan'a aparıb bir yerdə saxladın. Mikrofon dirilir. Onlar bir-biri görmədilər. Ayrı-ayrı evlərdə yaşadılar. Niyə bəs özü deyib sənə ki, get evlən, mən artıq əsəblərimi sakitləşdirmək istəyirəm. Və bunu sən niyə ayrı-ayrı evlərdə yaşatdın ki, dayı bir şey ki, bir-biri qəbul edirdilər. Hə? Потому что я не хотел, чтобы они если ссорятся, если что-то друг обидит, но я хотел, чтобы пусть спокойно жили и мирно. Я очень извиняюсь. Вот вы когда говорите, микрофон держите вот так, вот так. Вы микрофон держите так, а говорите в эту сторону. Хорошо. Когда был говорил, что мы вместе, она сказала, чтобы мы спокойно, короче, дружба, короче, мы так и далеко, хорошо. Они хотят, чтобы мы вместе, чтобы не было скандала. Uzağa yaxşıymış, ona görə ayırdın onları. Bir yerdə, deməli, Samirədən də. Samirə necə? Bilirdim ki, sənin birinci həyat yoldaşın var. Да, когда я перед этим сказал, что у меня трое детей и жена, это мне такое... Evlenende, ora paranda yok. Evlenende, buna evlilik teklif eliyende. Sen demiştin, benim ailem var, uşaqlarım var. Да. Все в курсе, все согласно. Да. Yaxşı. Bu Samirə ilə necə tanıştın? Samira просто был... Не, Samira был просто немножко это ревности, честно говоря. Hə, Samirədə biraz kıskançlıq olub. Да. Но мне сказали, чтобы... Но ты должен быть со мной. Дер, онда кысканчлык фар иди. Самира дейт ки, сен хемише меним болмас. Не, она, одно что правильно сказала, что если она тебе не хотят, зачем себе мучишь там, она говорит, что не опускай, иди женись. Женись, и не опускай. Дейт ки, меним бурак гет эвлен, сен хемише. А мне трое сына, я не могу. Дейрсизсен, меним яным дол дейп, Самира, ама өзде сені койф качып. Ага. Просто мне трое сына, я не хотел у него опускать, хотел тоже держать. Я морда, мне бит шам, оглум варди, она горе истемирдим. Яхши, бес, инди буннан ресми бошан мы сан ордаки ханымнан? Биринчи ханымнан? Не, просто джавоб дал, а так... Йок, бошан мы. Яхши, бу сене өзі итәлиирди ки чық кет. Ние бошанып евленмәді Самирей? Не, я там... Потому что мне срок дали, чтобы через 6 месяцев развелись. А я приехал в Россию. Я срока не ждал 6 месяцев. Мен де о 6 ай gözlemedim, Rusiyaya qayıtdım. Deyirəm, бәлкә qardaşı polisdə işləyirmiş, səni hədəliyib eləyirmiş. Да. Düzdür. Да. Sən yenə də qorxursan, narahat olmaya, Azərbaycandasan, oradadır, Tacikistandadır polis, burada deyil.
Yanındayım Necibullah. Evet, я сейчас кроме Аллаха никого не боюсь, потому что я решил все, что вы происходит, должен я свою жизнь сам решать. Никого для меня кроме Аллаха никого не боюсь. Не мешает уже. Потому что я artık hiç kes mani olmuş. Потому что sen artık Samire ile evlenirsen. Я да. Belli. Sen ancak bu Samire eşidirsen. Ay Primova Samire Fazil kızı. 6 ilden sonra Necibullah Tacikistan'dan gelip seni aktarır evlenmek için. Resmi nikaha girecek. Beyleğandan olduğu deyilir. Bacısının adı Gönçe. Anasının adı Hayver. Bizi izleyenler, tanıyanlar, bilenler. Samire'ye deyin Kerim gelip. Ama birden Samire de evlene. Birden Samire aile kursa. Yavru oldu. Kısa bir aradan sonra devam edeceğim. İki kaynana arasında kalan Günay ve Oktay. Durman oğlum, bu işe ben kol koymuram. Aha. Uşağımın başına bir iş gelsin ben onlardan yapışayım. Ana sana kurban olurum. Bu aileni dağıtma. Ya. Oktay Günay'ı seçti. İmkan verilmezse ailemle götürüp çıkıram buradan. Ya imtihan da eylesinse elemenle. Aileleri dağıdan elemen bugün gördüm ki sizin kimi kaynanalardı. Efirden sonra neler yaşandı? Birazdan seni aktarırım da. Devam edirik tamaşaçılar. Devam edirik ve qeyd edeyim ki sponsorlarımız var. Ama sponsorlarımızdan önce ben istəyirəm itkinlərimizlə bağlı. Quluzadə Toğrul Eldənizoğlu 12 iyul 2024-cü ildə Lənkəranın Vələdi kəndində itkin düşüb. Şəklə diqqətlə baxaq. Tanıyan, bilen varsa lütfen bizimlə əlaqə saxlasın. 055-101-0147. Aygün aktarılır. Şəkidə itkin düşüb Aygün. Şəkli ekrana gəlsin. Abidova Aygün Tahir qızı 9 iyulda Şəkidə itkin düşüb. Tanıyan bilənlər lütfən anonimlik qorunur. O cümlədən Mike axtarılır. Mike 8 yaşlıydı da meymun. 8 yaşlı meymundu. 4-ü deməli iyulda itkin düşüb Oğuzun Xalxal kəndində. Oğuzdan bizi izleyenler varsa veya Oğuz etrafı rayonlardan lütfen bizimle alaka saxlayın. Mike'ı görene sahibesi Xatira Hanım çok büyük, yani onun tapılmasına kömək edən şəxsə çok büyük miqdarda mükafat vəd edibdi. Primova Samirə Fazil qızı aktarılır. Gören, bilen, tanıyan, Beyləqandan bizi izleyenler, anasının adı Xavər, bacısının adı Gönçədi və qeyd edeyim ki, həyat yoldaşı 6 ildən sonra Necibullah Tacikistandan gəlib iki uşağını və xanımını axtarır. Deyir ki, xanımım anası xəstə olduğu üçün Azərbaycana gəldi və sonra geri qayıtmadı. Lütfən Primova Samirə Fazil qızını tanıyanlar bizimlə, bəlkə Beyləqanı da yalan deyibdi. Yaxşı, bu qızın bir pasportu falan vardı sizdə? Da, bəli. Pasportda dəqiq Primova Samirə Fazil qızı. Dəqiq Beyləqan idi. Primova Samirə Fazil qızı. Dəqiq Beyləqan idi rayon. Da. Ora pasporta Beyləqan yazılmışdı. Beyləqanski rayonda. Da, da. Beyləqanski ili Balakanski. Beyləqanski rayon. Primova Samirə Fazil qızından xəbəri olanlar 055-101-0147-yə zəng etsin. O cümlədən Quluzadə Toğrul Eldənizoğlu axtarılır. 12 iyul Lənkəranda itkin düşübdü. Lütfən Toğrulu bilən, tanıyan varsa bizimlə əlaqə saxlasınlar. Məmmədov Rasim Məmməd Tağoğlu axtarılır. Abidova Aygün Tahir qızı isə 9 iyulda Şəkidə itkin düşüb. Hər birinizdən rica edirəm. Ailələr çox pərişandı. Bu şəxslərdən məlumatınız varsa, o cümlədən 8 yaşlı meymunumuz, Mike'dan xəbəri olanlar varsa, 055... Necibullah'ya sualım var. Niyə 6 il gözləməli oldunuz? 6 il az müddət deyil. Hardan bilirsiniz, bəlkə axtarıb 6 il ərzində. 2018-dən bu yana 6 il. Bax, ay Necibullah, özü çox belə sadə həyat tərzi sürən bir tacik oğlandır. Amma ayağını yorğanına görə uzatmayıbdır. Buna 3 uşaq, bir
həyat yoldaşı kifayət eləməyib, sultanlar kimi yaşamaq istəyir, hələ ikinci yoldaş alıb, sonra da uşaq dünyaya gətirib. Bu, sən hansı gününə yaraşırdı, nəyinə lazım idi? O iki, ümumiyyətlə, iki həyat yoldaşı bərabərlik belə şeyin olmağa mümkün deyil. Əl-əl xüsusda sən nə belə deyil, də sultan deyilsən, nə imperator deyilsən. Xüsusilə də o birisi yoldaşının deməsi ki, o birisindən evlən, o heç ağlabatan versiya deyildir. Bir dənə sual verək, görək, Samirə xanım oradan başını götürüb qaçıb, yoxsa qızıllarla, pullarla gəlib Azərbaycan. Ay Allah, Ramal bəy, o dəqiqə, o qadını, qadınların müştəridir Ramal bəy. Allah Allah, sizin... Burada biz həmişə elə görmüşük də, indi Türkiyədən də gələnlər olub, başqa ölkədən də gəliblər ki, qızın özü Ən azından soruş vaxta görə, yəni... Ola götürüb gedibsə də orada problemli bir şey yoxdur. Soruş da, biz onu müzakirə eləmirik ki, sualınızı... Ana что-то взяла с собой, когда прилетела сюда? Золото, деньги? В микрофон, в микрофон отвечайте. Ну, то, что было, я, наверное, деньги дал, и дал не золото, а дал у него мед, асал. Что? Мед. Это бал. О, bu necə semiz kişidir. Arvadın bal götürməyini belə dilə gətirir. O arvad bal gətirir. Neçə ton bal gətirir? Там я мне было это Ну, там я дал 20 килограмм, ну, дал ему деньги, я, короче. 20 килограмм. Деньги дал по-русски. 20 килограмм балдан гелеп. 20 килограмм. Ай, Самире. Ай, Самире. Ай, Самире. Ай, Самире. Cemaat gedir. Bir dəqiqə. Ay, Necibullah. Bir dəqiqə. Sən yaxşı qutarmısın. Cemaat gedir, qızıl brilliant gətirir. Sən 20 kilo balla canını qutarmısın. Ay, necə yanı canını qutarıb? İki dənə uşağı da var, Samirə sən iki dənə uşağı saxlayır yanında. İki dənə uşağı o Samirə gətirib bura. Bu kişi qovmayıb ki onu. Gətirib, yəni Samirə hər halda kefindən gəlməyib. Kefindən gəlir. Oturardı ərinin yanında. Əri ilə, əri yaxşı olsun. Balın çindən gəlir. Samirə gedəndə bilmirsiniz. Ərinin yanında gün yaxşı olsaydı. Nə bilsin? Onları qınırıram, amma o demək deyilir Samirə haqlıdır. Samirə bilirdi ki, üç uşağı olan ataya ikinci kəniz kimi gedir. Kəniz. Kənizə hələ bal da artıqdır. Yox, bəli. Siz nə danışın? Kəniz kimi gedib, onu mən alqışlamıram, zəif eləyəm. Ancaq ki, yaxşı həyat vəd eləyib də bu Samirəyə. O da gedib Tacikistanda hazır yaxşı həyat. Bəlkə Samirə xanımı aldadır, biz onu da bilmirik biz, hələ görə nə olur. Razılaşım, amma Tacikistanına gedəndə görüb ki, yaxşı döv canı götürüb qatır. Samirəyə facil qız axtarılır, Beyləqanda. Olduğu Beyləqandan olduğu deyilir. Bacısının adı Gönçə, anasının adı Xavərdir. Onu 6 ildən sonra tacik həyat yoldaşı axtarır. Ay Allah. Siz özünüz bir düşünün ki, əkiz 3 dənə oğul anası buna nevroz keçirdib də, elə deyirdi, dedi də özü. Bir dənə deyib ki, get başqasını al günə. Qaça-qaça gedib tapıb özünə birini. 3 dənə oğlunun anasına dəyər verməyən bir kişidən danışırıq biz. Görün, o Samiriyə nə dəyər veribdi. Bəli. Nevroz idisə, malik deyərdi ki, xanımım, ay həyat yoldaşım, oğullarımın anası, mən səni malicə edəcəm, səndən kənar gəzəcəm, amma malicə edəcəm, yenidən birləşərik. Nə vacib idi ikinci dəfə evlənmək? Zülfiyyə xanım, bu Cərullaya hələyindən belə 100 də arvad almaq istəyə bilərik. Nəcibullah. O, gedənin ağlı hara baxırdı, gedən hara fikirləşirdi. Əlbəttə, mən sizə bir söz deyim. Burada əyləşən hansı kişiyə desəz ki, sənə 100 dənə arvad, Allah hamısı razılaşır. Mən razılaşmaram. Elmir bəy, gedənin ağlı bir razılaşmaram. Mən də deyirəm ki, elə bir kişidir ki, üç oğlunun anasına nəyə verməyib? Bir dəqiqə. Yoxdur, mikrofonu qıracaq. Samirə ağlı vardı başında. Bir dəqiqə, ay qardaş, bir dəqiqə. Bax, sənə üçüncünü alsalar, gedərsən. Gedərsən, dedim. Freyd burada deyirdi ki, dil çaşar doğru deyər. Desələr ki, ged üçüncünü al, gedərsən. O deyib ki, ged arvadı. Bu da çıxıb gedib alıb Samirəni. Məhərrəmi sayəsində bugün az danış, bacım, biz danışarız. Valla, əlacı olsun, gələn olsa elə qəşək alar, hələ üstündə. Hələ deyən, Necib Ullar, sən Samirəni axtarırsan, bir dənə də Samirə Oqtayı itirmək istəyir. Amma Samirəsi yox, Günay yox, yəni. İndi o sənkinin adı Samirədir, bununkinin adı Günay. Günay itirir bunu. Deməli, bu Günay bizim başımıza nə müsibətlər açır.
Bunun bir bacısı var, kimsə, bilmirəm, dekandı qaynatası, haradasa işləyir. Özgə baxdı, baxın. Oturur onlar, indi auditoriyada oturur, başlayır, danışır, evləri belə dağıdırlar, bu verilişlər, bu verilişlər. Hey, evdə ailəsinə söz deyə bilməyən, evdə ailəsini idarə edə bilməyən, nə bilim, hey, özünə, danışığına diqqət edə bilməyənlər, bəzən görürsən, durub kimisə, nəyisə müzakirə edir, adam qalır belə. Super. Yəni, ay qardaş. Bir kimsə, nədir baldızının adı? Humay. Humay. Bu Humay, bu, bunun baldızı. Gedib bir varrı oğlana. Üzeyirə. Bu varrı oğlan da dədəsi haradasa dərs deyir. Nədir, dekandı, nədir, bilmirəm. Bu indi bacı düşünür ki, mənim ailəm, yəni onun anası dedi ki, onun pullu bacısı var, mənə dedi. Mənim qızımı o saxlayacaq. Mən də ona dedim ki, o pullu bacının yanında niyə qalsın? Bunun belə bir əri var, baxmaq istəyir, qoy qızın xoşbəxt olsun. O pullu, indi başa düşürəm ki, o pullu bacı onu nökər kimi işlətmək üçün yanına aparır. Bəli. Nəysə, bu oğlan anasından 5-ci gün imtina elədi, hamınızın gözü önündə. Necə imtina elədi? Dedi, mən həyat yoldaşımın yanında qalacağım, bərabər yaşayacağıq və ana, sən də çıx get. Düzdür, baba. Dedim, amma dedim ki, həmcə sənin yanındayım. Sən gəlib, bəli, bəli. Götürdüm bunları, göndərdim nömrə bir psixologiya mərkəzinə. Göstər onları. Niyə vermirik bala görüntü? Memunu göstər. Danışanda biz, deməli, bax gördüyünüz kimi nömrə bir psixologiya mərkəzinin dəyərli, deməli, psixoloqu qəbul etdi. Düzdür, bala? Nə dedi sizə? Aygün, nədir, Günay razılaşdı. Qız uzadan danışdı. Ay, bala, danışdı, nə bu mikrofonun ağzını niyə bağlamışsa? Nə dedi? Ay bala, ay oğlum, bir dəqiqə mikrofonu deyim. Ay başıva dönüm, bax bu mikrofonu. Baba deyə, ne, baba, bunu bağlayırsınız. Bir dəqiqə, elə yenə daha eləyib. Mənə mikrofon verin, oradakı mikrofonu verin. Bunu artıq sıradan çıxartdı. Oğlum, xayiş edirəm, bax mikrofonu belə tut. Buralarla oynama, bala, baba, buradan belə tut. Reperlər kimi, reperlər kimi mikrofonun üstündə. Oğlum, yuxarı çıxın, burada tut. Hə, bəli, xayiş edirəm, elə tut. Aha, yaxşı, getdiniz, oradan çıxdınız, düzdür? Bəli. Çıxdınız, hara getdiniz? Çıxdım şəhərə getdi, oradan da getdim, dedi ki, bizim ev var. Gidək evə baxaq, baxdıq, mən beh də verdim, sonra yapardım şəhərə. Şəhərdən çıxana sonra, mən paltar istədi, aldım, qalbini sındırmadım, bir qadının qalbini sındırmadım. Yox da qadının qəlbinində həyat yoldaşı alacaq. Bilim, sındırmadım. Paltar al. Paltar al. Əcəb eləmsən. Və paltar da, alasın da siz onunla nə alacaqsın qadını? Oradan da apardım, evlərini ötürdüm. Dünən saat 11-dən, axşam saat 11-dən, bir günə kimi telefon açılmayıb. Ana da söndürüb, özü də söndürüb. Ana da söndürüb, özü də söndürüb. Bəs bunun bir varrı bacısı var, o varrı bacısına zəng eləmədi. Mən zəng elədim, deyir, mənə zəng eləmə. Yaxşı, bunun qaynatası var, haradasa dərs deyir, bilirsən də, dekandı. Bəli. Haradadır o? Bilməm, işlədik, Bakıda öyrətdə işləyəm, amma bilməm sadəcə. İndi o kimi yox idi, onun varlı bacısı, niyə maddi dəstək vermirdi, anası göz yaşı tökürdü, evladından pul istəyərdi ki, ay evladım, bacının pulu yoxdur, müalicə ola bilmir, gəl pulu ver, kömək ol. Hədə bu sonsuzluqla bağlı müalicə olanda bu ailə kömək eləyirdi, bəs o varlı bacı, bacının adı nədir? Humay. Humay. Və Humay bacı haradaydı? Ay Günay. Haradaydı bu sənin varlı bacın ki, sənin qaynanan dişi ilə, dırnağı ilə sənə müalicə üçün pul yığırdı. Haradaydı o varlı? İndi də həmən o varlı Humay, qaynatası dekan.
bir araştırın onu görək kimdir. O dekanı efirə bağlamaq istəyirəm. Bu niyə ehtiyac yoxdur? Qoy bağlayaq görək oranla o nəslin də ağsaqqalı yəqin odur da. Görək nə edir. Mən zəng elədim. Balcıma dedim ki, balcıma zəng elədim ki, yerini dediyinə gedim gətirim də. Qaq ki, mənə zəng eləmə. Yaxşı ki, sən gedəcün axtar. Bu sözü mənə dedi, at boyu. Sən qaynatasına zəng vurdun? Yox. Yox, qaynatasına zəng vuraq, indi o gəlini yerində tutursun. Cəsarət eləməz, axı qaynatasına zəng vurursun. Bunun yoldaşının adı nədir oxumayın? Azər. Azər. Yoxlarla işim yoxdur sadəcə mənim. Yox, indi bəs bu Azər gəlib başqa kişinin... belə deyək, həyat yoldaşının həyat yoldaşı ayırır, qızla barışmaq istəyir oğlanla. Gedib bərabər ev tutublar. Gedib bərabər kiraya ev tutublar bunlar. Qızın razılığı ilə. Bugün sabah köçəcəkdiniz oraya. Bəli. Sabah köçməliydilər həmən evə, həmən bu Humay. Mən varlıyam, mən pulluyam, mənim qaynatam dekandır, sizi belə eləyərəm, elə eləyərəm deyib, qızı gətirib yanına, bunu da yola salıb. Yaxşı general zat deyir, general olsun. Ay, xoş qədəm xanım, inanın mənə, elə-elə dırnaq arası varlılar bilirsiniz nə ilə pul yığıbdır. O istəmir ki, onun bacısının uşağı olsun ki, atadan anadan nə mülk qalıbsa, istəyir özünə keçsin. Ona görə istəmir ki, günay ailə qursun, uşağı olsun. İnanın mənə, hər iki tərəfin necə? Davası olur. Ana da deyir ki, evlat lazım deyir sənə. Ana da deyir, bəli. Belə sənin anan da deyirdi ki, evlat lazım deyir. Mən sənə bir şey deyim, Elmir. Mən indi bax, bunun anasına şükür etdim. Siz günayın anasını görməmişsiniz. Aa, nə danışırsınız? Vay, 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 vay. Qazan qapaq. Nənəm demiş. Telefonu açsın, cavab versin, görüm haradadır. Məqsəd nədir, nə səbəblə gəlir? Nə idi qaynananın adı? Məsmə. Məsmə xanım, vay, oğlu var onun. Xeyr. Hə, çox şükür. Aa, Humay arxı indi də. Günayın uşaq olmasa bütün mülkü qalır Humaya. Bəli, bəli. Hı. Ona görə or deməli Humaydır, Humayın əri Azərdir, bir də qaynatasıdır. Bunlar indi mən gözləyirəm, görün bir bu verilişlər. Bax, görsən mən ailəni birləşdirmək istəyirəm, amma siz dağıtmaq istəyirsiniz. Bəli. Evinizdəki gəlin at oynadır. Evinizdəki gəlin başqa bir evin qazanını çömçə ilə babələ fırlayır. Dəhşət. Öz evinizdəki gəlini bir kişi Azər məsələn də öz həyat yoldaşını niyə idarə edə bilmir? Niyə demir ki, sən qarışma? Və sabah da gəlib sənin başına bu müsibət gəlsə nə olacaq? Niyə qoymursan bunlar birləşsin? Niyə qoymursan bunlar xoşbəxt olsun? Yox, han o dekan, niyə gəlinin 30 durub bir gəlini ilə evin ağsaqqalı. Araşdırın, baxın, görüm o hardadır, qısa bir ara. Harada işləyir o dekan? Tapaq bağlı inəfrə. Quluzadə Toğrul Eldənizoğlu axtarılır. 12 iyul 2024-cü ildə Lənkəranın Vələdi kəndində itkin düşüb. Tanıyan bilənlər qaynar xətlərimizi görürsüz, zəng edin. Abidov Aygün Tahir qızı 9 iyulda Şəkidə itkin düşüb. Məmmədov Rasim Məmməd Tağoğlu 2 iyunda Yasamalda itkin düşüb. Mike 8 yaşlı meymunumuz 4 iyul 2024-cü ildə Oğuz rayon Xalxal kəndində itkin düşüb. Primova Samirə Faziloğlu, oy, Fazil qızı axtarılır və mən qeyd edeyim ki, dostlar, məncə heç o Balakəndən deyil, daha doğrusu Beyləqandan deyil, Balakənin Kötala kəndi. Samirəni tanıyıb bilənlər, mənim bildiyimə görə, aldığım məlumata görə Beyləqandan olmayıb Samirə. Samirə Balakənin Kötala kəndindən olub. Bilmirəm, yəni, əgər baxırlarsa, tanıyan bilən varsa, 055-101-047-yə zəng etsinlər o cümlədən. Rəna xanım buradadır. Hacıyeva Mədinə Azər qızı 2000-ci il 5 yanvarda doğulub və anası onu bu balaca çantaya qoyub. Şərifli 94B mənzil 26-ya qapıya atıbdı. Qapıya atarkən də bu məktubu qoyub ki, atası məni atıb getdiyi üçün imkansızlıqdan bu uşağı sizin qapıda qoymuşam. Uşağım 5 yanvar 2000-ci ildə doğulub. Rayona qayıda bilməzdim bu uşaqla. Vaxt gələcək xəcalətinizdən çıxacam. Bax, gördüyünüz bu məktub bu çantaya qoyulub. Bu hadisənin üstündən 24 il keçib və 24 ildən sonra xanım çantanı gətirib, məktubu gətirib Mədinə Hacıyeva
Azər qızının anasını axtarır. Bu hadisəni xatırlayan, bilən və ya Mədinənin anası 050-501-0147-yə zəng edir. Azər, Nəcibulla, Primova Samirə Balakəndən imiş, gözün aydın. Sənə yalan deyib, Beyləqandan deyib. No, я не знаю, честно. Это я не знаю. Bağlayın. Bağlayın görək bir araşdıraq, bəlkə yalandır. Heç onun qohumlarından kimsə görübmü o? İndi Oktayın da Günayının axtarıram da mən. Günay yoxdur. Günayı axtarıram. Yılın Günayın bacısı Humayı. Ay Günay, sənin başını yeyəcəklər, ay bala, gəl bura. Sən qaynatasını da yığsan olar. Vallahi o indiyə kimi də bu vəziyyətə düşüb və son nöqtədə burada dayanıb. Bizim bu arada, biləsiniz, bizim aksiyalarımız var. Bütün yay boyu da davam edəcək. Nirpatoloqumuz Jalə xanım Qarayevanın yanında bizim aksiyalarımız var. Panik atak, baş ağrısı, migren, epilepsiya, baş gicəllənməsi, bu kimi problemləriniz varsa 050-363-10-02-yə zəng edin. Neyrocərrahımız Əl Osman Qədimbəyli 20 iyunda olacaq harda? Şəkidə 055-296-66-68-ə zəng edin. Oftalmoloqumu Cahit Şahbazovun yanında eynəklərdən xilas olmaq istəyənlər ən son lazer üsulu endirimlə əməliyyatlar ola bilərlər. 050-805-1515 əlaqə nömrəsidir. Aytən Sonsuq Mərkəzində bizim aksiyalarımız var. Ağır ginekoloji əməliyyatlar, normal doğum, kistlər, fibromlar, miyomlardan əziyyət çəkənlər 30% bu əməliyyatlara indirim var. 050-455-82-82 əlaqə nömrəsidir. Zob doktorumuz Xəqani Həsənovun yanında aksiyalarımız var. Zəhərli zob, düyünlü zob, hamiləlikdə zobdan əziyyət çəkənlər. Doktorun yanında həm müalicə, həm əməliyyat mümkündür. Özdə mən bilirəm, bir çoxları qorxur. Xoşqədəm xanım səs telimizə əməliyyat etdirərkən səsimiz tutula bilər. Qorxmayın, çünki doktorun yanında bir aparat var ki, bu aparat zamanı, aparatla əməliyyatlar zamanı səsinizin batması sıfıra bərabərdir. Doktorumuz həftənin 5 günü Bakıdadır, 18 iyul Əziz Gəncə, 18 iyul Gəncədə, 19 iyul Qubada, 25 iyul Şəmkir, 26 iyul Bərdə, 1 avqust Naxçıvana gəlir. 050-603-81-82 də əlaqə nömrəsidir. Şahda Quba Turskavet sanatoriyasında da artıq iyul avqust ayına son qalan otaqlara indirim var. Gecə 75 manat. Bax buradan belə başlayır. Gecəsi 75 manatdan başlayan qiymətlərlə hər şey daxil. 050-666-6044 əlaqə nömrəsidir. Bu arada nömrə 1 psixologiya mərkəzinə xarici ölkələrdən gələnlər, elə bu yay tətilində uşaqlarını gətirmək istəyənlər, uşaqlarınız kəkəliyirsə, nitqində, yaddaşında problem varsa, tələsin. Çünki Türkiyənin və dünyanın ən məşhur psixologu Timur hocamız iyul, avqust, sentyabr aylarında nömrə 1 psixologiya mərkəzinin 28 may bölümündə qəbul edəcək. Yəni, Timur hocadan yoxdur, bilirsiniz. 051 nömrə 1, mənim telefon yadımdan çıxdı. 051-500 deməli 60 deməli 051-563-0147 əlaqə nömrəsidir. Nə oldu? Yığdınız Humayı, sonra Günay. Hə, Samirəni tanıyan qadındır hələ. Primova Samirə Fazil qızını tanıyan şəxs zəng edir. Alo. Bəli, bəli xanım. Salam, mələyküm. Mələyküm, salam. Bu Samirənin həyat yoldaşı gəlibdir onu axtarmağa. Bilirəm, baxırıq xanım bizdə. Siz hardan zəng eləmişsiniz? Siz Allah onun demağa istəmirəm. Samirə o kişidən qaçıbdır. O kişi ona çox pis günlər veribdir. O ki, xalayı göstərsək bəlim. Aha, nə deyir o? Samirə o kişidən qaçıbdı. Samirəyə o kişi çox pis günlər veribdi. Samirə gələndə dedi, mənim dedi adresimi o kişi bilməsin. Az kirim, sonra xalayı. O kişi bilməsin.
Yani gelip yanındaki kimdi? Yanındaki kimdi? Niye kırırsınız birbiri? Ha, ben de. Samire de yanındaki. Göğe göğe. Samire beni evimin arkasındadır. Sizden xahiş edirəm. Samirəni yeri kişiye giyilməsin. Samirədən icazasız. Olmaz. Samirə o kişidən açıbdı. O kişi ona pis günlər verib deyirdi. Ah hanım, 20 kilo balla gəlib. Ay, bir dəqiqə, xahiş edirəm. Bir saniyə. 20 kilo balla gəlibdi. Biz Samirənin nə balını görməmişik, nə keçinəyini. Samirə sığınacaq istəyirdi. Xahiş edirəm də. Mani olmayın, qoyun suallarımızı verək. 20 kilo balla deyirsən, mən bunu tanımıram. Bəs deməli deyirsən, balın görməmişəm. Başa düşmədim. Samirə balı qonşusuna gətirib verəcəkdi. Mən o gələndə mən onun həyətində idim. O paltardan düşübdü. Nə ilə düşüb? Və paltardan düşəcək də, xanım, paltarsız düşəsi deyildi ki. Hələ yox, çantalardan, sumkalardan düşübdü mənə istəyirəm. Sumkaları var idi. Necə? O çantalar var idi. Dedim, o sual verdim. O nədir? Dedim, uşağımın paltarıdır, dedi. Mənim uşaqlarım ac qalmış dedi orada. Ay xanım, Samirənin əri gəlib, onu axtarır. İki də uşağı var ondan. Bilirəm. Mikrofonu götür. Хош кедам. Всё это врё, это всё было отлично, была она согласна, довольна. Я деятельность, сен Нәҗибулла нәдер? Дер ялан дер. Һәр шәйе алайды. Даже она сказала, что там первый супруг, я не был. Вот дер. Сейчас я. Вот дер. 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 Nəcibullahdan məni qorusun var dedi. O məni öldürücük deyirdi. Yo, indi narahat olma. Nəcibullah onu öldürə bilməyəcək. Mən yanındayım. Telefonu ver Samirəyə. Samirə yoxdur. Ver, ver. Yanındadır. Ver Samirəyə. Ay xanım. Balamın canı. Mənim bir dənə qızım var. Bir dənə qızımın bir dənə balası var. Qızım da yanındadır. Samirəyə mən çatmaq üçün İki dənə yol çəkib arxamdadır. Samirə arxadadır. Mən xəstə adamam. Mən günə çıxmaram. 100 dənə Samirə olsa da. Xahiş edirəm, gedir onun yanına. Oo. Ay xanım, sizi Samirə bəlkə özünə baxır. Samirənin evində televizor da var. Sizə çox zəhlər gələr. O qadın çox qorxur. O gətirir. Narahat olmasın, onun yanındayam. Mən Samirənin yanındayam. Alın Samirənin nömrəsini ver bizim əməkdaşımıza danışın mən. Kim? Alo. Salam, buyurun. Nəcibulla. Düzdür, düzdür. Bəli. Kortala kəndindəndir, bilirəm. Balakən rayonu Kortala kəndi. Aha. Kişini aldadıb da yalan deyibdi. Aha. Aa! Amma. Aa! Yo, kim atıb? Samirə atıb uşaqları. Deməli iki uşağı olub Samirə. Atıb bir qızı, bir oğlunu atıb burada, gedib o tacikə ərə. Tacikdən də iki uşaqla geri qaytarıb. Həmən indi o iki uşaqlar da Primov soyadını. Bəs bu uşaqlar bilmir, bunun dədəsi var. Bəlkə də o şey uşaqlar da bilmir ki, atası kimdir. Samirə alıb. Samirə özünə maşın alıb. Hə. Samirə yəqin gələndə 20 kilo balla gəlmişmiş. Elə ondan da satıb maşın alıb. Baş üstü.
Nəcibulla, mikrofonu götür. Nəcibulla, uşaqların neçə yaşı var idi Samirə onları gətirəndə? Старший был 4 года, она вторая была 2 годика. Birinin 4 yaşı vardı, birinin 2 yaşı vardı. Они маленькие были, она довольна была, все одета было, все обеспечено было, все было, клянусь Аллахом, все то, что говорит, все было. Her şey var imiş. Ya, sen, все отлично было. Sen bilen şok habere hazır ol, sana bir şok haber vereyim. Sana suzat getsinler. Demeli, Samire, sənə gəl ailə quranda səninlə. Demişdi ki, onun uşaqları var səndən başqa. Da sənin evlənməmişdən öncə onun ailəsi olub, uşağı olub. Да, сказала, потом я его вызвал. Çox şükür. Всё, всё, было, согласен, я его мужа видел, я его спросил, чтобы ты талог дал. Он свободна, она свободна. Nə deyib? Ayra, elimi başa düşmədim. Я повнёл разрешение, потом он сам сказал, жениться и езжайте в другой город. Мы взяли, жениться, мачете, никого делал, и свадьба делал, и потом приехал Астрахан. Всё согласно, всё отлично, это всё мирно. İkinci, birinci əlindən icazə alır. Там Азербайджан был с нами, Дагестан был, все, и там свадьба делали. Yaxşı, qısa bir aradan sonra davam edəcəyik. Qeyd edək ki, Nəcibulla öz həyat yoldaşının arxasınca gəlib Azərbaycana və bugün indi məlum olur ki, Samirə Primova Fazil qızı Balakənləndi. Bizi izləyənlər varsa bizimlə əlaqə saxlasınlar. İki uşaqları olubdu. Samirə gələrkən 4 yaşlı və 2 yaşlı uşağını özü ilə birlikdə gətirib. Uşaqlarının adını de, Nəcibulla. Pirimo, Sabina, Naziro, Nozia. Uşaqlarının adını. Uşaqlarının adı nədir? Sabina və Nozia. Да, именно мои дети, которые первый на фамилия жену, а второй на фамилия моей. Сабина, sonra o birisinin adı nədir? Nozia. Nozia. Nozia вторая. Nozia. Да. Nozia. Да. Оба девочки. Сабина ve Nozia. Uşaqları xahiş edirəm, Balakəndən bizi izləyənlər, Samirənin yerini, yurdunu bilənlər 050 501 0147-yə zəng etsinlər. Quluzadə Toğrul Eldənizoğlu da axtarılır. 12 iyulda Lənkəranda yoxa çıxıbdı. Aygün Şəkidə yoxa çıxıbdı 9 iyulda. Rasim Bakıda yoxa çıxıb və Mike 8 yaşlı meymunumuz harda yoxa çıxıb? O da xal-xalda yoxa çıxıb. Tanıyan bilən varsa bizimlə əlaqə saxlasınlar. Nəcibullah, sən öz xanımın üçün gəlmişsən onu axtarmağa, amma burada bir nəfər var. Çox da üzüldüm. Mikrofonu gətir mənə, Oktay. Çox üzüldüm ona. Həqiqətən də böyük bir faciədir. Danış. Mən Zirədən gəlmişəm. Zirədən gəlmişəm, yəni yoldaşım dənizə gedəndə yolun qırağında maşın vurub, yəni o mənə xəbər gəldi ki, yoldaşı maşın vurub. Mən gəldim, diyorum ki... Ayın neçəsi olubdur? Ayın ikisi. Budur həyat yoldaşın. Çıxın bu şəkildən, Samirənin şəklindən çıxın. Budur həyat yoldaşın. Bəli. Allah rəhmət eləsin. Gəldim, gördüm ki, yolun ortasında qalıb, yəni qıraq keçən maşınlar dayanıb. Bir dənə bizdən bir oğlumdur, bir də qardaşım. Bu Zirədə baş verib. Bəli. Deməli, yanında kim olubdu? Bir uşaq olub, öz oğlum. Bir də ki, qardaşım. Onlara heç nə olmuyor? Yox, üçü bir yerdə gedirmiş. Yəni, yolun qırağı tintirətində bu imiş. Uşaq imiş. Uşağı keçirdə bu yüzdə, deyib sənə maşın vurar. Bu yüzdə keç. Özü keçib yolun qırağından gedirmişlər. Dəhşət. Yəni, deməli, bu ayın neçəsi olub? İkisi. İkisi iyulda. Zirədə, yolun kənarında. Nədir həyat yoldaşının adı? Çimnaz. Çimnaz xanımı maşın vurub öldürür. Və sən indi məndən nə istəyirsən? Mən burası bunun aynı ikisindən bugünə qədər, o buran adam ortada yoxdur, tapılmır. Necə yəni? Bir dənə kömək... Buralarda kamera yoxdur.
Kamera var ya. Burası atası gel, ben gelende gördüm atası gelip. Diye atası gelip ben hiç bilmedim atası. Gördüm orası burası çıkaran atasıydı. Sonra dediler ki oğlan buradaydı kaçtı. Yoktu orada. Ve atası demir oğlum haradaydı. Atası da der bilmem yerin. Hiç kim der bilmem. Bilmez de elbette ki bir tane genç kadını öldürür. Burası yani Ardan bugüne bilir. Kadar da onun bir valideyni bize hiç yakın gelmiyor. Ay, bizim hiç kapıya gelmiyor. Maşını verin görey. Var videoda maşın vardı. Uzaqdan nəsə verirlər, bilmirəm. Mənim də gözüm buradan oranı görmür. Orta monitora verir. Bu maşınla vurub, eləmi? Bu tip maşınlardır, həmişə qəza yaradan. Nömrəsi neçədir bunun? 50BL313. Bu nə maşındır? Bu 06. Sovet dövrünün maşını. Xoş gələn, burası onu elə Bilcərə qəsəbəsində o çox adam tanıyır. Yani mən getdim o hansı kafedə yiyib içir. O kafedə biz olduğumuz bir məhəllədədir. Bizdən elə bir məhəllə yuxarıda. Mən oradan çeyrədim, dedim oğlan şəklim yəni vermədilər. Dedik prosto polis gələrsə verərəm. Qızın da şəkli bir dənə də prosto qızla bir yerdə olub. Nə? Nə olub? Qızla bir yanda da bir qız olub onun. Həmən onun sənin yoldaşını vuran günü. Bəli, bəli. Bu qızla ikisi də nətər? Necə yəni bu axtarışda deyil bu adam? Nətər yəni şəkli? Yox, qızdan ikisi indi qaçıb da, ikisi qızdan ikisi bir yerdədir. Adını bilirsən heç olmasa oğlan. Yox, qız da imişdəndir. Qız da imişdidən də oğlan da. Yox, oğlan Səlyandandır, qız imişdəndir. Oğlan Səlyandı, oğlanın hə. Atasının adı? Atasının adını bilmirəm. Deməli ata ana da gəlib çıxıb. Heç bir qadını, bir gənc qadını öldürüblər. Vurmur, heç biri də yəni. Oğlu səbəb olub, bir gənc qadın ölüb. Bir uşaq yetim qalıb. İki onlar uşaq. Giriblər evinə, iki uşaq. Bəli. Bir qız, bir oğlandır. Bəlkə də sürücü qızıymış, şey xoş gedəm xanım. Hələ bilmək olmaz maşını kim idarə edir. Yox, o qardaş, burada uşağı, adam ölüb, burada toyuq ölməyib. Nətər yəni? İçini o içirmiş. Ona bir iki nəfər deyib ki, yavaş dur da, maşını sən bərk sür. Deyib bu mənəm, mən bilərəm. Mən İndi sən həmən oğlanı axtarırsan. Bəli, bəli. Yaxşı. Prosto oğlanı şəhid bacım vurub, ortada yoxdur. Bunu tapılmağını istəyirəm mən. Dabızın ortasında mən kimə deyirəm? Şəhid bacısıdır. Bəli. Allah rəhmət eləsin. Burası vurup heç bir nə böyüğü gəlir, nə bala, oğlum qaçırdı ortada yoxdur, deyir oğlum da yerin bilmirəm. Hansı qurumada deyirəm, deyir ki, axtarırıq. Yo, indi gizlədirlərsə axtarırlar da, hamı axtarır. Ha, daha təzə olmuş hadisə. Bəli, axtarılır deməli. Elə deyir ki, axtarılır. Bir tərəfdən ki, ola tərəfdən bir nəfər də gəlib baxır. Bir tərəfdən, burdan mənəvi tərəfidir. Bəli, i̇ndi o yoxsa o axtarılır, aydındır. Qaçıbsa əlbəttə ki, gedib yerindən nə mən, nə hansısa bir qurum əlinlə qoymayıb ki, gedib oradan götürüb sizə gətirib versin. Əlbəttə axtarılır, tapılar. Bu öz yerində. Bunun mənəvi tərəfi var. Yaxşı, sənin oğlun bir ailəni məhv elədi. İki uşağı yetim qoydu. Bir kişini həyat yoldaşı itdi. Bir nəsil öz qızını itirdi. Bəs sən necə bir insansan? Yəni, necə bir atasan ki, heç olmasa bir baş çək, onsuz da səni öldürəsi deyirlər, burası deyirlər. Yəni yo, bu hadisədir. Kim istəyərdik belə bir şey? Orada belə durdu bizim yanımıza. Yəni biz o meydi oradan götürüncə gəldi, çəkilişə də oldu, götürdük. Ona qədər orada idi. Bizim mən gəldim moruğa. Moruğa da gəlmədi bizdən. Hə, dedilər ki, bəs niyə getmirsən? Deyib mən öldürərlər. Belə qorxundan getmirəm. Səni kim öldürəcəkdi ki? Kim deyirəm, istəyər ki, balası belə bir fəlakətə düşsün? Heç o oğlan özü də istəməz ki, belə bir hadisə olsun. Bu bir faciədir gəlibdir. Hamının başına gələ bilər, Allah gətirməsin, yazıbsa pozsun. Amma sən bunun mənəvi tərəfləri var. Necə insansınız siz? Burada iki uşaq yetim qalıb, bir dənə gənc qadın ölüb. Toyuq deyil, heyvan deyil. Bax, əslində o yazırlar, meymunu axtarır. O meymun, o heyvanlar axtarılır ki, insanlara sevginiz olsun. Zərrə qədərdir. Bugün insanlar bir-biri yeyir. Bir-biri yeyir. Niyə, nə üçün bilmirsən? O heyvanın axtarışını burada mənə hər gün aparacam, taplana qədər də aparacam ki, heyvan sevgisi qəlbində olmayan insandan insan olmaz. Bir tanıyan bilənlər, zirədən məni izləyənlər, 50BL313 maşınını o sürürmüş. Adın bilənlər, tanıyanlar zəng etsinlər. Çimnaz xanımı iyul ayının ikisində dedin də. İyul ayının ikisində yol kənarında vurur, öldürür və qaçır. İndi onu axtarırıq. Ailəsini, özünü. Xahiş edirik.
bilənlər, məlumatı olanlar 055-101-0147-yə zəng etsinlər. Mən bir dənə tez, deyəsən, bu Samirənin yerini müəyyən etdik. Mikrofonu götür. Hə, bir dəqiqə mikrofonu götürsən. Oktay, Humay və qaynatası Aygünü gizləyibdilər. Mən biləm ki, onlar bugün saat 11-də rayona çıxdılar. Anasına bir dənə sözüm var ki, səni tüklən bir sözü var, səni vəzir edəcəm. Vəzir yoxsa rəzir? Rəzir edəcəm. Hə, elə bizim vəzir. Axıra kimə gedəcəm bu işin axırına? Necə? Axıra qədər gedib neyini edəcəm? Axıra kimə gedəcəm? Sadəcə məqsəd nə? Qızın ağlı olaydı, səni tutaydı. Məqsəd nə idi ki, götürüb aparmışsan? Humay, yox, Humayın varlı qaynatası deyibdi ki, səni mən saxlayacam. Zorla aparmayıblar ki, gözü gedib də. Humayın həyat yoldaşı Azər. Sənin həyat yoldaşını əlindən alıb aparsalar neyini yersin? Humayın qaynatası, sən dekan ola bilərsən, sən rektor ola bilərsən, sən yüksək vəzifədə dayana bilərsən. Amma bir insanın böyüklüyü öz ailəsini idarə etməyindən bəllidir. Bir insanın böyüklüyü oradan. Mən şəxsən insanlara, onların ailəsinə baxıb qiymət verirəm. Bir kişi, bir qadın öz ailəsini idarə edə bilirsə, öz ailəsinin üstündə o axsaqqal, ağ bir şey funksiyası var ha. Onu belə dayanırsa, mənim üçün onun vəzifəsinin əhəmiyyəti yoxdur. İstəyir milyonçu ol. Sən əgər onları saxlaya bilmirsənsə, böyüklükdən danışmaq olmaz. Bir dəqiqə izləyək Musa Kılıcın... İki takipçilerimiz bugün yanımızda Feyruz dayımız var. Nahçıvan'dan bize müracaat etti. Yaklaşık 3 haftalık süren zorlu bir müalicemiz oldu kendisinde. Baktığımızda aslında ilk müracaat ettiğinde benim sadece ağrılarımı yani kesin dedi, ağrılarımı kaldırın, ameliyat istemiyorum dedi. Problemi kalça kireçlenmesi, yani çanağındaki bu çanak artrozuydu, femoral artroz. Biz bunun muayenesini başlattık. 3 haftada geldiğimiz yolu özünden dinleyelim. Şimdi Feyruz dayımız evvelce neceydi, bugün necedir? Siz fikrinizi bildiriniz. Hocam Allah sizden razı olsun. Teşekkür ederim. Yani ben ilk geldiğim günü o ağrılar, o şeyler, yani Allah için ne konuşsam doğru söyleyeceksin. Yani şimdi o ağrılardan yoktu, yerişimde, hareketimde fark var, ağrılarımda ne lazımdı. Allah da sizden razı olsun. Edera, tipte yeni era. Musa Kılıca və qeyd edelim ki, Musa Kılıç Medera Hospitalında fəaliyyət göstərir. Türkiyənin məşhur fizioterapeutidir. Deməli, 055-319-2183 ilə əlaqə nömrəsidir. Beynəlxalq Təhsil Mərkəzinə də təşəkkür edək. Əziz valideynlər, təhsil, təhsil, təhsil. Mən daha ölürəm hər dəfə deməkdən ki, qızlarınıza təhsil verin, övladlarınıza təhsil verin, dəstək verin. Bax, Beynəlxalq Təhsil Mərkəzi kimi bir mərkəz var. Kreditlə təhsil mümkün. 50 nəfərə təqayüd. Day, nə istəyirsiniz? İzləyək, sujetimiz var, izləyək. Hər kəsi salamlayıram. Mən Ülkər Rüstəmli və təhsilimlə bağlı Beynəlxalq Təhsil Mərkəzinə müraciət etmişəm və müraciətim uğurlu nəticələndi. Hal-hazırda Türkiyənin Eskişehir şəhərində yerləşən Anadolu Universitetinə qəbul olmuşam. İxtisasım biznes idarə edilməsidir. Bu da qəbul məktubumdur. Üzümü tuturam xaricdə təhsil almaq istəyən xanım tələbələrə. Siz də qorxmadan, tərəddüd etmədən xaricdə təhsil arzunuzu reallaşdıra bilərsiniz və məni təhsilimlə bağlı dəstəkləyən valideynlərimə və Beynəlxalq Təhsil Mərkəzinə təşəkkür edirəm. Gəl, gəl. Bu universitetin ən yaxşı universitetlərdən, ay təşəkkür edirəm, nə gözəl, özü kimi gözəldir çiçəkləri. Hə, salam, xoş gördük. İlk öncə təşəkkür edirəm çağırdığınıza görə. Çox sağ ol. Mən Ülkər Rüstəmli və 8-ci sinifdən bəri xaricdə təhsillə bağlı düşünürdüm və 9-cu sinifdən başlayaraq məqsəd qoydum qarşıma və SAT balı ilə Beynəlxalq Təhsil Mərkəzinə müraciət etdim. İlk öncə Beynəlxalq Təhsil Mərkəzi haqqında sizin verilişdən xəbərim oldu. Beynəlxalq Təhsil Mərkəzinə müraciət etdikdən sonra Ramal bəylə görüşümüz oldu və mən ixtisas dəyərləndirmə testindən keçdim və ixtisas dəyərləndirmə testindən sonra biznes idarə edilmə fakültəsi haqqında düşündük və bundan sonra isə bütün nəticələrimi və sənədlərimi gətirərək
universitetlər haqqında düşünməyə başladıq və Anadolu Universitetindən qəbul aldıq. Hayda, Türkiyənin ən yaxşı universitetlərindən biri, təbrik edək. Ülker, möhtəşəmsən, səni təbrik edirəm. Bravo sənə. Qeyd edim ki, Ülker Türkiyənin ən öndə gedən universitetlərindən birinə qəbul olub və bu çox böyük bir başarıdır. Və belə gəncliyimizlə, belə qızlarımızla fəxr edirəm və bütün valideynlərə deyirəm ki, övladlarınıza təhsil verin. Mən bilirəm, bir çoxları imtahandan yaxşı nəticə yığmayıb. Buna üzülməyin. Gəlirsiniz Beynəlxalq Təhsil Mərkəzinə. Mərkəz sizə, bilirsiniz, yenidən bir dəyərləndirmə testi olacaqdır. O testdən də siz Avropanın, Türkiyənin, Rusiyanın, Ukraynanın, Gürcüstanın bir çox universitetlərinə keçə bilərsiniz. Nə edəcəksiniz? Sadəcə Beynəlxalq Təhsil Müəssisəsinə, mərkəzinə müraciət edəcəksiniz. Bəli, xoş gəlmişəm. Qeyd edelim ki, bu beynəlxalq bir proqramdır. Bütün tələbələrimiz bu proqramda iştirak edə bilərlər. Sadəcə attestatını hansı ixtisaslar üzrə təhsil ala bilərlər. Tibb, diş həkimliyi, fövqəladə hallar, gömrük, turizm, bədən tərbiyəsi, psixologiya, sosiologiya, biznesin idarə olunması və s. ixtisaslarda təhsil alar. Qeyd edelim ki, bunların hər biri dövlət universitetindədir. Hər birinin diplomu Azərbaycanda tam olaraq tanınır, hərbi çağırış üçün möhlət hüququ verilir və bitirib gəldikdən sonra da hər bir Azərbaycanda tam olaraq işinə təmin olunurlar. Sadəcə zəng edəcəksiniz. 051-401-44-43 Əziz balalar, nənələrin əllərindən tutub gəlirsiniz Beynəlxalq Təhsil Mərkəzinə. Çünki o mərkəzdə ziyalılarımız, o mərkəzdə gözəl Azərbaycan aydınları və gəncləridir ki, sizi doğru yola yönəldəcəklər və doğru yol, doğru təhsil, dürüstlük, hər biri harada birləşib Beynəlxalq Təhsil Mərkəzində 051-401-44-43 də əlaqə nömrələridir. Təbrik edirəm Ülkəri də, Ülkərimə başarılar diləyirəm. Çox sağ olun. Sağ olun. Qısa bir aradan sonra davam edəcəyik. Çağırın. Qeyd edeyim ki, axtarışlarımız, axtarışlara biri də əlavə olundu. Çimnazın ölümünə səbəb olan maşının görüntülərini verin. Xahiş edirəm, iki uşağı anasız qoyan, yenə deyirəm, bu hadisə hamının başına gələ bilər. Heç kəs sığortalanmayıb bu cür qəzalardan. Amma qəzanı da, ümumiyyətlə, bütün məsələlərdə biraz kişi kimi olmaq lazımdır. Üzeyni bu kişi sözünü də dedim, indi... Hə, yəni, bilmirəm, zəmanə dəyişilibdir. Baxın, diqqətlə, tanıyan bilən, zirədən bizi izləyənlər varsa, 2 iyulda Çimnaz zirədə yol kənarında, bax, bu maşın tərəfindən vurulur. Adam düşüb, qaçıb, ata gəlir oralarda fırlanır, amma... Ortalıqda yoxdur. İki uşaq yetim qalıb. Bir ailə anasız qalıb, bacısız qalıb. Nə deyəsən? Aygün axtarılır, Şəkidə itkin düşüb. Dostlar, tanıyan bilənlər bizimlə əlaqə saxlasınlar. 9 iyulda Məmmədov Rasim Məmməd Tağoğlu 2 iyunda Yasamalda itkin düşüb. Mayka axtarırıq. Xalxal kəndində, Oğuzda 4 iyulda itkin düşüb. Və gördüyünüz o çantada qoyulan bir uşaq var idi anası tərəfindən. Hacıyeva Mədinə Azər qızı. Ana rayona bu uşaqla gedə bilməzdim. Atası məni tək qoydu deyə bu məktubu yazıb. Məktubu Şərifli 94B mənzil 26 həmən qapının qarşısına qoyub. 12-si 1-ci ay 2000-ci il gecə saat 11-də. Rəna xanım Hacıyeva Mədinə Azər qızını o çantada qapıya qoyan xanım axtarır, yəni ananı. O gün bir də yaxşı bir hekayə oxumuşdum, o hekayəni sizin üçün danışacağım. Amma ona qədər istəyirəm bir də axtarışların üstündən keçək. Primova Samirə Fazil qız axtarılır, onun arxasınca kim gəlib? Həyat yoldaşı Nəcibullah gəlibdir. Məmmədov Rasim Məmməd Tağoğlu axtarılır, 2 iyunda... Deməli, Yasamalda itkin düşüb, hələ də axtarılır. Abidova Aygün Tahir qızı axtarılır, Şəkidə itkin düşüb. Mike axtarılır, dostlar. Mike 8 yaşlı meymundur və xalxalda, Oğuzda 4 iyulda itkin düşüb. Hər birinizdən xahiş edirəm.
və ikili ekranda axtarışlarımızda olan şəkilləri görürsünüz. Kimlər tanıdıqlarınız var? Azadə, Ruslan, axtarılanlar var. Bildiyiniz məlumat varsa anonimlik qorunur. 050 501 01 47-yə zəng edin. Və mən bir xanım da gəlib bura. Mikrofonu ver görüm ona. Nə istəyirsiniz xanım? Hamınızı salamlayıram. Mən iki bacımla, mən birinci qrup gözdən əliləm. Mənim 2020-ci ildən kartını onlar aldılar. Bu 2024-cü ilin elə bu ayına kimi, o keçən ayına kimi onlar aldılar. Bir də baxım pulumu düzdür, heç zaman tələb eləməmişəm, baxılmamışam, amma heç zaman tələb eləməmişəm. Bəs harada qalırsan özün? Mən 10 il burada Kirədə yaşamışam qızımla. Amma indi harada indi qalırsan? Türkiyədə də qalıram, burada da qalıram. Yəni, indi, yaxşı, sabah danışdıracam, bircə saniyə. Siz. Tək o deyil, başqa pullarım da var. Mikrofonu bircə saniyə. Aha. Siz nə üçün gəlmisiniz? Mən mikrofonu yaxın tutun, zəhmət olun. Mən qızım Tümündə yaşayır. Onun balalarını alıblar əlindən. Kim alıb əlindən? Qaynatası, yoldaşı. Bu qaynata kimdir ki, gəlinin dünyaya gətirdiyi uşağı əlindən alsın? Qayni, qayni gedib məsciddə danışıb ki, içkili vəziyyətdə. Deyib ki, oğlar uşaq görsə, qulağın dalın görərlər. Qaynatanın adını de görüm. Qaynatasının adı Müsəllimdir, qaynının adı Eldənizdir. Yəni, Müsəllimin soyadı nədir bir, deyək görək, bu Məmmədov. Hansı rayonundandır? Daha doğrusu hansı kəndindən? Bilmirəm, elə Tovuzdandır. Bilmirsən, qızını kimə vermişsən, ay ana? Nəvim tümündə yaşayır da onlar. Yox, belələrinin qızınızı verirsiniz, sonra da onları pis vəziyyətə qoyun. Qaynata kimdir ki, qadının gəlinin dünyaya gətirdiyi uşağı əlindən alsın? Kimdir onu qaynata? Hüquqlarınızı bilin. İlahə hardan gəlib? Mikrofon verək ona. İlahə. İlahə, buyur. Kim axtarırsan, qızım? Əvvəlcə hamınızı salamlayıram. Əleyküm əsalam. Sağ qurban olun. Gədəbəyə salam olsun. Əlbəttə, əlbəttə. Gədəbəyənin İrvanovka kəndindən gəlmişəm. Özümü sav etdiyim İnəkboğan kəndidir. Oh, İnəkboğandalar buranı boğub elə. Aha. 90-cı ildən mənim mamam yoxdur, anam. 90-cı ildən? 90-cı ildən. Mən 90-cı ilim. Mən balaca olanda, 40-lı olanda... Səni qoyub gedib? Yox, ayrılıblar, nətər olub, nəlim, deyə həyatdır. Səni nətər qoyub gedib? Ayrılıblar, məhkəmə ilə boşanıblar, mənim də atam əlindən alıb. Özü adı nədir ananın? Nazilə, Nazilə tapdıq qızı. Nazilə tapdıq qızı, soyadı nədir? İbrahimova, Nazilə. İbrahimova, Nazilə tapdıq qızı, hə. Qızını axtarırsan, göz aydın, yemə. Yoğurmadım, yapmadım, hazırca kökə tapdım məsəlidir bunlar. Baxıb, böyüdüm, indi gəlib ana axtarır. O ana hansı mücadiləni verib? Heç bir mücadiləni. Nəysə. Deyir ki, mən bayaq dedim, bunu danışacağım. Nəcibulluya da tərcümə edin onu. Deyir ki, bir türkü var imiş, bir türkü var imiş, Nəcibulluya. Bir türkü var imiş. Günlərin bir günündə onun quyruğunun üstə bir daş düşür. Quyruğu qırılır. Başqa bir türkü görür. Deyir ki, sənin quyruğun niyə yoxdur, kəsikdir? Deyir ki, mən belə çox xoşbəxtəm, həzz alıram. Ona görə quyruğumu kəsmişəm. Bu biri türkü də baxır bu türküyə, deyir, gedim mən də quyruğumu kəsim, həzz alım. Gedir quyruğunu kəsir, amma ağrı o qədər şiddətlidir ki, gəlir türküyə, deyir ki, bəs sən niyə görə mənə yalan danışdın? Türkülüyümdən çıxdım, ağrılar içərisindəyəm. Deyir ki, əgər sən gedib başqa türkülərə ağrıdığını desən, onlar quyruğun kəsməyəcəklər və beləcə hamı bizi məsxəriyə qoyub güləcəkdir.
Beləliklə, hər iki türkü qarşısına çıxan bütün türkülərə quyruqlarını həzz almaq üçün kəsdiklərini, hər şeyin möhtəşəm olduğunu, xoşbəxt olduqlarını deyirlər və türkülərin böyük əksəriyyəti quyruğunu kəsir ağrılar içərisində, amma kimsəyə də heç nə demirlər. İndi bildiniz mən bunu niyə danışdım? Bunun mənası var. Bunun mənası var ki, türkü deyir ki, əgər biz o biri türkülərə doğrunu desəydik, hər kəs bizə rişxənd edəcəkdi, məsxəriyə qoyub güləcəkdi. Və indi bilmirəm. Mən bunu Nəcibova necə deyim bilmirəm. Bu, əslində, çox böyük anlamı olan bir hekayədir ki, insanlar artıq yaxşı olanlara yaxşı demirlər. Səbəbini sən bilməyə yaxşı demirlər. Yaxşı artıq o ən gözəl xüsusiyyətlərə malik olan insanlar da yaxşı kimi qələmə verilmir. Niyə? Çünki biraz öncə anlatdığım türkü hekayəsi var idi. O pislər yaxşıları da aldadaraq öz yolu ilə apardığına görə artıq elə bir zəmanəyə gəlib çatmışıq ki, yaxşılar pis obrazındadır, pislər də yaxşı obrazındadır. Yəni, məsələ bu vəziyyət. Vəziyyət budur. Görürdün mü? Yəni, orada bir məna vardı ki, türkü deyir, əgər mən quyruğumun ağrı kəsilib və ağrı içində olduğumu desəm, heç kəs mənim arxamca gəlməyəcək, məni də məsxəriyə qoyub güləcəklər. Yəni, o bizdə də qısa konkret var, cəhənnəmə gedən Zülfiyə dediyi kimi, özünə yoldaş axtaran kimi. Yəni, belədir vəziyyət, Nəcibullah. Məncə Samirəni axtarma, səni aldadır. Ne yapone, kada dileşti de dobro, получай зло, но... Ne dedi? Ay... Kada... Yamanlık alıp da karşısında. Kada silno uvažaješ, no tebe ne ocenit. Это есть наоборот. Это так yapone. Погромче можете говорить, вас не слышно. Ya bu, kada dileşti de dobro, получай зло. Hədə, mənim danışdığım məsələdir. Sənə xoş istəyirsə, palajit çələvəkə uvajəyəş, no, təbə nə əcənir. No, təbə pridət pədruqomu. No, ətək pəlçəyəsə. Ay, xoş qədəm xanım, bu, o Əli Baba və 40 quldurdakı kimi, bunlar hər şeyi biliblər. Yaxşı, əgər qız ailə qursa necə? Bunun taliyyə necə olacaqdır? Yəni, qız ailə qursa Samirə. Не, сами люди, если она вышла замуж, чтобы хотя бы своим детям даст разговаривать, чтобы я их обеспечиваю, разговариваю и воспитываю, чтобы по своим по шариату исламу, чтобы я им объясню, чтобы то, что, то, что я их подарю, я их отосын, как говорите. Вот. Алло? Алло? Salam əleyküm. Deyirəm, o təzə maşınını gətir bir, gəl bu Nəcibullahını götür, apar Balakəndə gəzdir. Niyə, ay qızım, ərin gəlib, iki dənə uşağının arxasınca gəlib, ay bacı. Yox, necə yəni qadağan eləmirsən? Bəs 6 ildir bunun telefonlarına cavab vermirsən. Bəs bilmirsən, bu sənin kimi bir qızı alıb Tacikistana həyat yoldaşının üstünə aparan kimi gəlib səni də tapacaq. Yox, biz ayrılmışıq. Mən ona o vaxt da demişəm oradakı, biz ayrılmışıq. O necə yəni, deyir ayrılmamısan axı? Salam aleyküm, aramcı, barakatu. Kəlinov, salaxım, nikto ni tibə ni apuska, da si bu, da si xbur, tvə ni koh yeyiz. Ya, to, što deyir al qırıq, etə tibə uçsam ilişə. Deyir, günah eləmişsən. Nəcibullah deyir ki, sən günah eləmişsən. Uşaqları gətir, görsün də. Ben səsimə etirə verməyim də, şəklimə. Şəkil nefrə verməyə. Hansı uşağı götürüb qaçmışsan, nətər vermə? Bioloji material idi bu sənin üçün.
Yaxşı yığışdırın onun şəklini. Yığışdırın, amma Arkoşka'dan tamam bu uşağı gətirsin. Yox, yaxşı bu uşaqlarını nə vaxt görəcək bu kişi? Görmək istəyir, gəlib görsün, mən demirəm ki, görməsin deyib. Mən durub indi ki, biz o vaxt ayrılmışıq, mən ona da demişəm, ayrılmışıq. O mənə pis gün verir, mən hər şeyi demək istəmirəm yəni. Pis gün verib, deyir, pis gün verib. Paçamos, ya vsedat bez vanili, ты трубка, все отключил. 20 kilo balla göndəribsən. Tvay sesa daje ne khotel, chto biraz govorila. 20 kilo, özü də gülür, 20 kilo balla göndərir. O ağlayır, yoxsa gülür orada? Gülür, gülür, ay Nəcibulla, gülür. Ay, xoş gedəm xanım. Ничего не смеется, все мирно, бля, тебе провожал. Deyir ki, mən səni yola salmışam, hər şey sürünlə olur, 20 kiloda bal vermişəm. Dilin şeydi, nə olsun? Bəli. Uşaqları görmək istəyirsə, əlaqə saxlasın mənlə. Gəlsin, mən uşaqları görsərim, görsün, görüşsün. Xayiş edirəm, şəkilimi yerişdirə, mən özüm zəng eləmişəm, gizləmirəm, qaçmıram. Gəlsin uşaqlarını görsün. Uşaqları buyur, Rama. Uşaqları gətirin bura, biz də görək ki, burada həqiqətən valideynlə görüşür. Sizin üzünüz görsəməyəcək, uşaqları gətirin bura, atası ilə burada bizim gözümüzün qabağında övladlarına görüşsün. Bəli. Səni efirə istəmirik, biz sən lazım deyilsin. Adım ilə, можно поговорить? Самира. Леся, ты честный человек, ты клянусь Аллахом, ты когда сказал, чтобы Леся на всякий случай, если мы потеряемся, ты будешь мне искать, если ты меня любишь. Вот я пришел. Deməli, dedi ki, deyibdir ki, əgər sən məni itirsən, mənə denən ki, məni axtaracaqsan. Mən də deyirində axtarıram, gəlmişəm, deyə bura. Gözü qaydın, ay Samirə. Sevgiyə bax. Özü də sevgi, sən axtarıram da tamamlansın. Sevir səni. Nəcibulla sənin üçün o birinci arvadı da atıbdı. Я не хочу, я просто одно слово говорю. Мен просто дирам ки, uşaqları görməyə zəhmət eləmirəm. Ver görüm uşağına, ver uşağına atası danışsın. Görsün, amma ki, mən... Atası danışsın, uşağı ver danışsın. Yazıq dağılır burada. Verərəm. Ver görək. Səbinə, qızım göz danışmaq istəyirsən, danış. Səbinə, atam buradadır. Danış, ona bir dənə salfet ver oradan. Danış ata, danış atayla. Salam aleyküm Səbinə. Səbinə, atan gəlib yanına. Danış, salam. Çox ne uznayoş, Səbinə cəvam. Səbinə. Səbinə, razgəvar əvə. Papa buradadır. Когда тебе провожал, ты вернулся, что папа, приезжай. Пошли, пошли. Я до сих пор тебя не забуду. Сәни yola салғанда, сән geri döndün və dedin, ата. Uşaq şokdadı, valla. Görmək istəyir, gəlsin, mən buradayım, gəlsin, görsün. Yuxay xanım, səninlə bağlı elə şeylər, məlumatlar almışam, mən özüm burada titriyirəm. Daca, mən rəbiyonka 3 məsəz, bu nə papa vəzval. Qədər poçunum azcuma prişol, ya onu ruka vizal, səqədər papa səqəcək, ana daca nə papa vəzval. Ты сказал, что ты боялся, чтобы это она не она, что-то другой человек. Даже 3 месяца было, она мне папа звала, даже мне запись была там. 3? Нече 3 айлыгында? 3 месяца, да. Она 18 июня и сентября мне папа звала. 3 айлыгында ата дейбди. Вай. Айды бу киши... Таджикистаннан гэлди бура. Инди сиз Балакандан бура гэлэ билмирсиз. Бу ата ина баланы гөрүштүрмөк үчүн. Ora gələ bilmərik biz. Ora gələ bilməz Nəcibulla xarici ölkə vətəndaşıdır, sənin yanına gələsi deyil. Tanımır eləmir. Tanımır eləmir. Uşağı götür, gətir. O burdan o boy yolu gəlibdi, gəlsin də rayonu gəlsin. O həyatından qorxur xanım. Sizinlə bağlı yaxşı şeylər eşitməmişik. Mən də onunla bağlı yaxşı şeylər eşitmişəm. Onun barədir, hamının barədir. Bu dənə mən deyiləm. Hamı heç kim sütdən çıxan arqaşıq deyil. Yox, bir dəqiqə, hamı üçün elə söz deyə bilməzsiniz, bu sizə aid. Hamının qılağı da var, hamının... Yox, onun bizə aidiyyatı, şəxsən onun mənə aidiyyatı yoxdur, danışanda diqqətli danışın. Özündən danış, hamı haqqında danışırsan. Hamı haqqında, burada şəxsən mənimlə danışırsan, mənim haqqımda elə danışa bilməzsən. Mən həyatımı, sizin kimilər mənə bu sözü deyəcək deyə yaşamadım. İsmail kimdir Səbinə, Samirə? Mən sənə deyirəm ki, qorxunursan, sənin yanına gələsi deyil, adam həyatından qorxur. Adamın özün hara getmirsən, nə işlə məşğulsan özün bilərsən.
Uşaqların, kişi öz uşaqlarını görmək istəyir. Qısa konkret. Görmək istəyir, gəlsin, görsün məndə, mən istəyirəm. Yox, götür elə o maşınına, təzə maşınına qoy, götür gəl. Nə təzə maşını? Bir adam bir şey alanda, bu Azərbaycanda nə adətdir? Pis gündə yaşayanda bir tək uşağı baxa bilmir, pis gündə yaşayır. Aparım, sizə kim dedi ki, almayın? Deyirəm, qəşəng sağlığına qismət, qəşəng maşını da almışsan. Taksi ilə də, taksiyə də pul xərcləməyəcəksən. Qoy kişinin balaların maşına götür gəl. Mən uşaqlarım üçün almışam. Hədə əla, möhtəşəm, mükəmməl. Mən də deyirəm ki, daha sən taksi zat götürüb, bir saniyə sən də. Taksi, maşını elə ora çatacaq vəziyyətdə deyir yəni. Necə? Maşının qırıqdır? Maşının, bəli, maşının ora çatacaq vəziyyətdə deyir. Daha uşaqlarına, deyən, sən əgər o maşını uşaqlarına qıymırsansa, eybi yoxdur, o uşaqların yol pulunu mən verirəm. Maşın nasazdır, eybi yox. Sən onun nasazlığını keçirərsən. Mən uşaqların yol pulunu verirəm. Mən efirə çıxmaqdanıram. Yox, efir lazım deyil. Sən efirə mənə lazım deyilsən. Canım, şəkilini gördüm. Uşaqlar, şəkilini gördüm, sənin həyatınla. Bax, bu dəqiqə sənin videolarına qədər mənə atıblar. Mən onları efirdə verən deyiləm. Mənim üçün o önəmsizdir. Nə video, ay xanım, nə video, nə video ola bilər ki? Nə bilim, vallahi, ay xanım, indi olur da. Nə video, mən uşaqlarına baxıram, otururam, nə video, mən başa düşərim nə. Hə, vallahi, elə oturduğun yerdə çəkiblər, göndəriblər ki, bax, bu Samirədir, baxın. Hə, mən də indi sən mənim üçün maraqlı olsan onu verə. Mənim üçün maraqlı olmadı səninlə bağlı məlumatları alandan sonra. Adam uşaqların görmək istəyir. Götür, gəl, oldu? Sağ ol. Ağlamay. Bir dəqiqə. Uşağı bunu alıb ora aparanda Tacikistana. O yazıq qadını incidəndə düşünərdin. Sən xanımını bu qadınla incitdin. Allah da səni bu qadınla incidir. Nə deyirsən? Həyat bumeranqdır, Nəcibulla. Yaşatdığını yaşayırsan, Nəcibulla. Yəni... Ya niyə bəcəl? Ya kəlinə sadəxəm, niyə bəcəl? Ya vəsə uvaşə... Da sixbor kətə, anə dəcə mənə toşlo qəvarid, ya da sixbor uvaşə, dəngə pəvləy, bu tutuş kədə suda prişol, dədə jivunu prəvəcünə yasunir, şubə ya... Yo, deyir ki, mən ona da pul göndərirəm, hörmətində eləyirəm. Hər şey pul deyil, Nəcibulla. Hər şey pul deyil. Hər şey pul deyil. İndi bu Samirə yalandır, evlənib eləməyibdir də, subaydı. Orada qəşəngcə yaşayır, maşın zadalıb özü üçün, yaşayır. Nə deyirsən, nə tərif? Maşını interesən çəksən. Deyirəm, maşını da götür. Bunların hamısını belə. Maşını uzatdı Tacikistan apar. Mənə maşını belə, onu adal, yəni izləyək kokuda, onu patirə. Sənə qurban olun. Samirənin maşınla verirəm apar. Tacikistana. Yəni, ana qədər vəbşə, Rusiya ucubu deyilir. Yox, Azərbaycandadır. Deyir, qısarda yaşayır, Azərbaycanda yoxsa Rusiyada. Azərbaycanda. Ya, məqo, xod targov zənimək səxod, məqo, straitini vəlboy və təsviliyə gedir, şəhə məqo, stroid. Azərbaycanda yaşamaq istəyirsən. Ya, məqo, məsirə. Samirə, məhəbbət nə günə salıbsa, o artıq sənin üçün Azərbaycanda, Balakəndə belə yaşamaq istəyir. Ya, nitako, toş-toş şəhsəni duymadım, ya, bəl, Я был это Имамали Шерифом, он я был там пчеловод. Nə deyir, ay Emir, valla bunu danışınla ne işinə başlayır? Samirə, sənin qoyduğun qayda qanunla yaşamaq istəmir. Bir dəqiqə. Я пчел издал, потом приехал сюда, и три года я здесь, четвертый, уже третий год был. Я Самира жду. Üç ildir buradasan. Üç ildir. Rusiya. Три года здесь. Hə, üç ildir deyir, mən cəhdlər eləyirəm. Просто я не знаю, где Самира, просто я хотел, ну, сидел еще. Люди говорят, женись, что ждешь? Я говорю, что я не могу. Я не могу, я своим детям, я скажу, что я раз навсегда буду вас, с вами жить. Aa, deyir ki, mən həmişəlik səninlə yaşayıram. Samirə, Azərbaycanda yaşamaq istəyirsən, Samirənin yanında, Balakəndə. Kanəşin. Əlbəttə. Samirə, gözün aydın.
Samirə, sən artıq bugündən sonra tək deyilsən. Samirə, sən tək deyilsən. Nəcbullah Tacikistandan gəlib. Kürəkənimiz deyir ki, Samirə, harada yaşayırsa mən də orada qalacam. Vəssalam, şüt tamam Samirə. O günayı at, getsin bacısının qapısında anası onu nökər kimi işlədəcəkdir. Sən öz ananla möhkəm sarı. Bir daha əmin oldum ki, bizi tək sevən bir Allahdır, bir danadır. Bir Allah, bir də ana. Baxın, Günay ərini sevdiyini deyirdi mənim yanımda. Amma ananın, bacının pulu Günayı buradan sevgisinin üstündən xət çəkdi. Ona görə də, ey kişilər, xanımlar, ya, nə bilim, uşaqlar, bir şeyi bilin. Sizi sevən Allah və anadır. Anadan başqa sevgi yalandır. Allah əmanət olun. Sponsor Medera Hospitalı. Sponsorlar nevropatolog Jalə Qarayeva, uzman doktor oftalmolog Cahid Şahbazov, Aytən Sonsuzluq Mərkəzi, zob xəstəlikləri üzrə mütəxəssis Xəqani Həsənov, uzman uroloq Bəxtiyar Hüseynov, Beynəlxalq Təhsil Mərkəzi, Şahtağ Qubat Ruskovetsk və nömrə 1 Psixologiya Mərkəzinin sponsorluğunda Səni Axtarıram-a baxdınız.